yetiştiren ki İstiklal bayrağını göçlerinde gezdiren buradaki vatan ailesi bizlerden, orada her türlü korku ve tehdit altında dertleri İstiklal eşliğiyle sırtlanan Azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle edilir ve her iki tarafı birleştiren milli böyük hasreti şairin deyişiyle dile getiririm. Sen bizimsen, bizimsen, kurdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Servetleri bir grup oğru konkret adıyla çağırsaq, İlham Əliyevin ailəsi tərəfindən mənimsənilən, oğurlanan və özü bir keçörəyə az maaşa məhkum edilmiş millətim. Xoş gördük sizi virtual meetingdə. 21 aprel tarixinə biz Azad Söz, onun izləyici və dəstəkçi komandası meeting təyin etdi və biz meetingimizi indi həyata keçirəcəyik. Azərbaycanda sərbəst toplaşmağa icazə vermirlər və hökumət Azərbaycan xalqının səsini boğur, boğmaqda davam edir və ağzını açıb danışmaq istəyənləri, bir müxalifəti susturur, səsini kəsir, döyür, əzir, həbs edir, imkan yaratmır və biz virtual meeting vasitəsilə İndi az sonra görəcəyiniz çıxış edəcək şəxslər, onlar Azərbaycan xalqının qarşısında İlham Əliyevin rejiminə meydan oxuyur, tələb qoyur və bizim çıxışçılarımız az sonra izləyəcəksiniz, görəcəksiniz, dinləyəcəksiniz. Çıxışçılarımız Azərbaycandan və xaricdəndir. Azərbaycanda ilk olaraq Etiraz səsini Azad Sözün bu efirində virtual meeting olaraq təqdim edəcəm. Bir qrup fədakar insanlar, onlar etiraz səsini ucaldacaqlar, videonu çəkib göndəriblər və yayımlayacam. Hər kəsdən xahiş edirəm, bu yayımı, bu virtual meetingi bəyənin, dəstək olun, yayın, paylaşın, sayımız çoxalsın. Biz bu şəkildə çoxalmaqla gerçək mitinqləri həyata keçirəcəyik, keçirə bilərik. Müxtəlif çıxışçılar var. Az sonra onlar danışacaqlar. Həm Azərbaycandan, həm xaricdən. Və biz ayaqdayıq. Şəxsən mən də bu günləri hər zaman olduğu kimi ayaqdayam və həm də sözün həqiqi mənasında ayaqdayam. Ayaqda çıxış edirəm, sanki mitingdəyik, tribunada dayam və bizim çıxışçılarımızın bizim mesajımız var. Həm İlham Əliyevin qondarma rejiminə, hakimiyyətinə, həm Azərbaycan xalqına. Dəyərli həmvətənlər, Məhəmməd Əmin Rəsulzadənin sözləri ilə bu mitingi açıq elan etdim. Biz Qurucu babalarımızın bizə miras qoyub getdiyi demokratik Azərbaycanı bərpa etməliyik. Yaxşı yaşamaq istəyiriksə, hüququmuzun olmasını istəyiriksə, seçmək və seçilmək hüququmuzu bərpa etməliyik və öz prezidentimizi, öz deputatımızı, bələdiyyə sədrimizi özümüz seçməliyik. Bu seçki hüququnu bizim əlimizdən alıblar. İlham Əliyev sərvətlərimizi oğurlayacaq, haqlarımızı əlimizdən alacaq, səsimizi də kəsməyə çalışacaq və biz də susacağıq. Xeyr. Azad Söz komandası müxalif olan hər kəsə meydan verir. Buyurun, bu meydan indi az sonra meydan sulayacaq, çıxışçılarımız olacaqdır. Paylaşın, yayın. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun. Sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Siyasi məhbuslara azadlıq tələb eləyirəm, uşaq pulu tələb eləyirəm, sərhədlər açılsın, seçki hüququmuzu tələb eləyirəm, seçmə hüququmuzu tələb eləyirəm. İlham Əliyev yetər, oğurladıqların yetər, 5-ci dəfə Azərbaycan hakimiyyətini zəbt etdiyin yetər, bəsdir
bəhsdir. Dəyərli həmvətənlər, azad söz izləyiciləri, Azərbaycan xalqı, mən ilk olaraq Bakıdan bir neçə müxalif fədakar şəxsin toplaşaraq video çəkib və bizə göndəriblər. Onlar başqa yerlərdə danışa bilmirlər artıq. Sərbəst toplaşma azadlığı yoxdur Azərbaycanda və məhkəmə qarşısından danışıblar. Toplaşırlar Rıza Səfərsoyun məhkəməsindən. Qarabağ qazisi İlham Əliyev, sən ömründə əlinə bir dəfə silah almadın. Sən əskərlikdə belə olmadın. Sən birinci Qarabağ müharibəsi olan vaxtı Moskvada ticarətlə məşğul idin. Alt, üst paltarlar satıldın. Rıza Səfərsoy isə canını qoymuşdu. Əlil olubdu. Bədəninin bir hissəsini itiribdi. Sənə meydan oxuduğu üçün Azərbaycanda onu həbs etmisən. Biz varıq, olacağıq, ayaqdayıq, səni devirəcəyik. Rıza Səfərsoyun məhkəməsindən bir neçə fədakar şəxsin, onların içərisində Rıza Səfərsoyun həyat yoldaşı da var, Təranə Səfərsoy, onunla bərabər və eşq olsun Ənvər Ağmalızadiyə. Azərbaycan xalqına azadlıq tələb edirəm. Xeyirxah arzular köksün içində, yanır toy evinin şamları kimi, ölsün ədavət də, hilə də, kin də, dişləri laxlamış bir qarı kimi. Zaman yaşa dolub ötdükcə illər, bütün ömrü boyu cib gedən əllər, azğın ehtiraslar, çirkin əməllər, oğruya, əyriyə yol verənlər də, qohuma, qardaşa üz görənlər də, bu cinayətkar məhkəmələr də, bu şeiri yazsam da, yazmasam da mən, bir tüfeyli kimi çıxsın cərgədən, bir tüfeyli kimi çıxsın cərgədən. Bütün Azərbaycan xalqına, bütün siyasi məhbuslara azadlıq tələb edir. Azərbaycanın ərazi bütövlüyü uğrunda könüllü olaraq döyüşlərə yollanmışam və Qarabağda erməni soysuzlarına qarşı Azərbaycanın qız gəlininin namusunu qorumuşam. Yarımcan canını da vətən uğrunda şəhid verməyə hazır olan həyat yoldaşımın təcili olaraq azad edilməsini tələb edirəm və qaziyə qarşı, vətənin vətənsevər oğluna qarşı edilən haqsızlığa son qoyulmasını tələb edirəm. Əziz azərbaycanlılar, yayıma yeni qoşulanlar, bəyənin, paylaşın, sayımız çoxalsın. Bu virtual meeting bitdikdən sonra da bu video çıxışlar daha çox insan tərəfindən izlənməsi üçün izlənəcək, yüz minlərlə, milyon insan izləsin müxtəlif platformalarda, azad söz və özünə müstəqil media və həmçinin də xalq uğrunda çalışan sosial platformalar deyən şəxslər, qurumlar, paylaşın, hissələri, videoları kəsin, yayın və Azərbaycanda siyasi məhbus var. 300 nəfər beynəlxalq təşkilatlar tərəfindən artıq qəbul olunmuş. Amma 300 deyil, 1000-di, 2000-di, 5000-di, ümumiyyətlə bütün Azərbaycan xalqı Əliyev rejiminin əsarətində həbsxanasındadır. 10 milyonluq məhbus var Azərbaycanda. Onların içərisində Tofiq Yaqublu, Qubadibadoğlu, Teymur Kərimov, jurnalistlər, çoxlu sayda jurnalistlər var, adları hamısı yadda deyil, 300 nəfər konkret var, dindarlar var, azadlığını tələb eləyirəm mən və mən burada unutmuram, unutmuruq, siz də unutmayın Tofiq Yaqublunu, Qubadibadoğlunun hər ikisinin videosunu, çıxışını, arxiv videolarını yayımlayıram. Paylaşırıq və az sonra başqa çıxışçılar olacaq. Onlar azadlıqdadır. Həm Azərbaycanda, həmçinin də xaricdə meydan oxuyur, oxuyacaq. Çoxalağın, millətim çoxalağın, təşkilatlanağın. Madəm ki, Azərbaycan hakimiyyəti imkan vermir sərbəst toplaşmağa Azərbaycanda və müxalifət də keçirmir, mitingi elan edir, amma keçirmir. Biz bunu bu şəkildə virtual formada keçiririk və keçirəcəyik.
Mən Tofiq Yaqublunun 5 il öncə mitingdə, daha doğrusu piketdə, Bakı İcra Hakimiyyətinin qarşısında keçirilən piketdə etdiyi çıxışı, oxuduğu meydanı azad söz meydanında göstərirəm. Eşq olsun Tofiq bəyə, Tofiq bəyə azadlıq tələb edirəm. Tofiq bəyə azadlıqda olsaydı, İlham Əliyevin saxta seçkisinin də başının yıxılmasında, ona üzünün açılmasında, ifşa edilməsində fəal rol oynayardı, rahat üstündən keçməzdi. Əsl müxalif şəxsdir. Bir partiya bədəl şəxsdir. Təəssüf ki, Azərbaycanda müxalifət sistem olaraq yox olub artıq. Sistem olaraq, partiya olaraq, qurum olaraq. Tək-tək fədakar insanlar var, amma rəhbərləri öz maraqlarına xidmət edir. Təəssüf edirəm bunu. Odur ki, xalq hərəkatı meydanda olmalıdır. Hər kəs, hər kəs. Eşq olsun Tofiq Yaqubluya. Gözlərini aç, qulaqlarını aç, dinlə bizi. Sərbəst toplaşma azadlığı bizim hüququmuzdur. Bu dövləti yaradanda sən Moskvada kazinodaydın. Nə ixtiyarın var sən bizə imkan yaratmırsan? Bizim haqqımız çatmır mı yaşamağa? Burada tədbir keçirməyə haqqımız çatmır mı? Necə olur ki, İlham Əliyev sən buradan oğrayanda paçka-paçka, çiçək-çiçə oğrayırsan, insanları bir-bir sayırsan, utanmırsın? Var olsun! Var olsun! Var olsun! Var olsun! Necə olur ki, necə olur ki, yapım mənasız tədbirlərinə məktəbləri, universitetləri, büdcə təşkilatlarını bağlayıb zorla gətirirsiniz? Öz ürəyinlə, əqidəsinlə buraya gəlmək istəyənlərin qarşısını alırsınız. Biri də məsuliyyəsiz orada deyir ki, yap, vaxtvar edin, lökbatanda təbir keçir. Təqqir eləmən bizi. Kimdir ki, yap biz ondan nümunə götürək. Yap, oğrular, saxtakarlar, simasızlar partiyasıdır. Biz onlardan nümunə götürə bilməyik. Biz yapla 180 dərəcə fərqli düşüncədə əqidə istiqamətdə olan adamlardır. Bu bizim haqqımızdır. Ya verəcəksən, ya verəcəksən. Olmuşdur. Dünyada heç bir diktator, avtoritar hakimiyyət xalqın qarşısında dura bilməyibdir. Xalq oyanır, qalxır. Görəcəksin. Bir halda ki, bu konstitusiyada bizim hüququmuz göstərilib, ondan istifadə edə bilərik. Əksinə, konstitusiyanın maddəsini, 49-cu maddəsi pozanda o öyünürsünüz ki, bu konstitusiyanın müəllifi kimdir? Onu söylürsünüz, onu təqdir edirsiniz, əməl eləmirsiniz. Bu şərəfsizliyə davam eləməz. Qutarım, bəsdir. Gedib orada bal dayılama. Sən BMT-dən danışıb cavab verməlisən. Gedib Putinə yalvarırsan. Sənin dədən də Taragonyan idiş prezidenti yalvara yalvara getdi. Sən işğalcının yanına sığınıbsan. Azadlıq! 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 Tofiq Yaqubluya azadlıq. Bu 5 il əvvəl Azərbaycanda hökumətin narazı qalmadığı, daha doğrusu keçirilməsinə şərait yaratdığı sonuncu piket idi. 2019-cu il. Ondan sonra Azərbaycanda sərbəst toplaşma azadlığı tamamilə ləğv edildi. Bu bizim zəifliyimizdir, millətim. Bu bizim İlham Əliyevə deyə bilmədiyimiz hər sözə görə bizim zəifliyimizdir. İlham Əliyev bizi əzdikcə bizim səsimiz azalır. Sözümüz qısalır, dəyərsizləşir. 5 ildir biz meydanda bir şey deyə bilmirik. Ölkəmiz Türkmənistan olub, Belarusiya olub, Şimali Koreya olmağa az qalıbdır. Buna imkan verməli deyilik. Qubadibadoğluya azadlıq tələb edirəm. Eşq olsun Qubadibadoğluya. Bu videonu şəxsən mən özüm çəkmişdim, Qubad bəy danışdırmışdım. Harda? Oğru şərəfsiz İlham Əliyevin Londondakı restoranının, otelinin, böyük bir binasının qarşısında sənədlərlə göstərdim. Çırpdım İlham Əliyevin oğru hakimiyyətin sifətinə, amma həmişə olduğu kimi özünü görməməzliyə vurdu. Gördü, gözünlə görənlik elədi, özünü görməməzliyə vurdu. Oğurluqlarını davam etdirməkdə israrlı oldu. Qubadibadoğluya azadlıq tələb edirəm. Londondan bu video. Bu binanın qarşısından işə gedirdim. Təxminən 2 ay bundan əvvəl buradan keçəndə heç o ağlıma gəlməzdi ki, bu bina
Azərbaycanın hakim ailəsinə məxsusdur və bu binada Azərbaycandan oğurlanmış pullar yatırılıbdır. Azərbaycan xalqı bilsin ki, Azərbaycanın pulları Londonun mərkəzində, ən yaxşı yerlərdə, ən bahalı yerlərdə, ən lüks yerlərdə əmlak bazarındadır. Bax, gördüyünüz bina başdan ayağa, altındakı restoranı ilə eyni zamanda binanın özü də bütövlükdə Əliyevlər ailəsinə, onların ortaqlarına məxsus olan offshore şirkətlərinin adına qeydiyyatdan keçirilibdir. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan xalqı bilməlidir ki, bax, buna görə onlar kasıbdılar, yoxsuldular, işsizdilər. Buna görə onlar məhz Azərbaycanın sərvətləri, gəlirləri oğurlandığına görə başqa ölkələrdə, başqa şəhərlərdə, əmlak bazarında, digər biznes sahələrində istifadə edilib ondan böyük pullar qazandığına görə Azərbaycan xalqı bu günləri kasıbdır. Və bu korrupsiya eyni zamanda hər kəsə stimul verir. Bunu görənlər, bunu eşidənlər, bunu bilənlər, buna baxanlar, bütün məmurlardan tutmuş, demək olar ki, sahibkarlarına kimi hamısı çalışır ki, öz prezidentlərini oxşasınlar. Onlar da çalışırlar ki, hər kəsin imkanı daxilində Azərbaycan xalqını soysun, Azərbaycan xalq büdcəsini dalasın, Azərbaycan büdcəsindən talanmış pulları da ölkədən kənara çıxarıb belə əmlaka yatırsınlar. Və bu korrupsiya bulaşanların sayının çox olması eyni zamanda rejimin ömrünün uzanması deməkdir. Rejimin dəstəkləyənlərin sayının artması deməkdir. Buna görə mən düşünürəm ki, Azərbaycan xalqı bir mənalı şəkildə korrupsiyaya qarşı mövqə qoymalıdır və Azərbaycan xalqı tələb eləməlidir ki, xalqın pulları xalqın büdcəsində olmalıdır, dövlətin büdcəsində olmalıdır, onun rifahı üçün xərclənməlidir, onun inkişafı üçün xərclənməlidir. Təəssüf olsun ki, bu günləri ölkədə əhalinin çox minimal belə ehtiyaclarının ödəmək gücü olmadığı bir şəraitdə və burada milyonlarla qiyməti olan, söhbət 10 milyonlarla pul sterling dəyərində olan əmlaklar yatır və bu əmlaklar hamısı tövlükdə binada və kənarda da olanlar Əliyevlər ailəsinə və onların ortaqlarına məxsus olan offshore şirkətlərin adına rəsmiləşdirilibdir. Və mənim evdən işə getdiyim yolun üzərində mən hər gün Əliyevlər ailəsinin ən azı 4 dənə, 5 dənə əmlakını görmək, müşahidə etmək məcburiyyətindəyəm. Dəyərli dostlar, Qubad İbadoğlu'ya da azadlıq tələb eləyirik. Qubad İbadoğlu Londonda İlham Əliyevin bu binasının qarşısından bu çıxışı etdi, Azərbaycana getdi, həbs olundu, hələ də həbsxanadadır. Hələ bu Qubad İbadoğlu'nun bir videosudur və bir binanın qarşısından çəkilişidir. Yəni, başqa videolarını mən Londonda çox görməmişəm İlham Əliyevin oğurluq binalarının. Bizə Azərbaycanda həm yap trolları, həm yapa oxşarlar çıxıb deyirlər ki, hünərin var, gəl burada Azərbaycanda mübarizə apar. Qubad İbadoğlu Azərbaycana gəldi, həbs olundu. Bizim də mi Azərbaycana gəlib həbs olunmağımızı istəyirsiniz? Mənim də mi? Londondan 15 binanın qarşısından video çəkmişəm. Villasını çəkmişəm İlham Əliyevin. Oğru qızları Leyla və Arzu Əliyevanın villalarını çəkmişəm. O biri oğlu Heydər Əliyevin binalarını çəkmişəm, göstərmişəm, sənədlərlə ifşa etmişəm bunları. Baxıb, atıb, həmişə dediyim kimi İlham Əliyev peysərinə. İndi mən Azərbaycana gəlsəm, həbs olunmaram mı? Öldürərlər məni. Məni və burada, Avropada neçə nəfər öldürməyə çalışırlar? Bunu özünüz də bilirsiniz. Ey millətim, keçirəm başqa bir çıxışçıya, azadlıqda olan, amma mühacir olan, qürbətdə olan, sürgündə olan başqa bir çıxışçımız Amerika Birləşmiş Ştatlarından İlqar Hacıyev. Onun əlindən bütün sərvətlərini alıblar. Oğru İlham Əliyev. İlham Əliyev deyir, ancaq mən burada iş adamı olmalıyam. Mən prezidentəmsə mənim və ailə üzvlərimin olmalıdır ancaq. Başqa iş adamlarım ancaq mənə tabi olmalıdır. Milyonlar qazana bilməz kimsə. Hə, qazana bilərsən 10 min, 20 min, 30 min civarında, amma o da mənə bağlı olmalıdır. Mənim də haqqımı verməlisən. Azərbaycanda haqqı vermədən, nahaq haqqı vermədən iş qurmaq mümkün deyil. Sürgünə göndərilmiş İlqar Hacıyev. Salam çox hörmətli Azərbaycan xalqım. Bugün təəssüflər olsun ki, mən bugün durub Amerikadan sizlərə müraciət edirəm.
bugün əslində miting olmalı idi. Azad xalq azad sözünü çıxıb azadlıq meydanında deməli idi. Ancaq bugünkü gündə söz azadlığı Azərbaycanda yoxdur. Kim ki İlham Əliyevə və yaxud onun quldur oğru ətrafından bir söz deyəndə evindən ya silah çıxır, ya narkotik çıxır və bugünkü gündə sözünü deyən insanlar ya türmədədir, ya və yaxud da bugün heç dünyasını dəyişiblər. Biz yeganə insanlar ki, bugün İlham Əliyevin oğruqlarını üzünə doğru deyirik və deyəcəyik. Bugün mən siyasətçi kimi sizin qarşınızda durmamışam. Mən bir Azərbaycan vətəndaşı kimi durmuşam və bugünkü gündə sözüm odur ki, hər biriniz öz azadlığınız üçün, öz gələcəyiniz üçün bir addım atmalısınız. Ən azından çıxıb videoda sözünüzü deyə bilərsiniz, virtual sözünüzü deyə bilərsiniz. Çünki bugünkü gündə bu hakimiyyət oğru quldur, uşaqlarımızın pulunu vermir, veteranlarımızın pulunu vermir, pensiyacılarımızın pulunu vermir. Hər birimizin evinə girib balalarımızı ya narkotik attırır, ya narkoman illətdirir. Ancaq söz azadlığı bizdə yoxdur. Bugün hörmətli şəxslər, Tofiq Yaqublu, bütün başqa hörmətli insanlar kim ki Azərbaycanın çərisindən çıxıb İlham Əliyevin üzünə deyirdi ki, sən oğrusan, sənin rejimin oğrudur. Biz bugün görürük ki, onlar hamısı türmələrdə, onlar işgəncədə. Və mən bugün buradan çağırış eləyirəm ki, İlham Əliyev, bütün siyasi məhbusları azad elə, bütün bu oğradığın pulları millətə qaytar. Yəni, millətin bugünkü gündə vəziyyətin elə bir duruma salmışsan ki, bizim cavanlarımız, narkoman, yəni cavan qızlarımız bizim fahişəliyə doğru başqa yolu yoxdur, başqa bir yerdə nə iş yeri var, nə artıq bir insan çıxıb öz balasını, ailəsini saxlaya bilməyəndə məcbur olub çıxır gedir Rusiya, nə başqa ölkələrə, nə qabaq gedirdilər Rusiya, Ukrayna, bu dəqiqə o tərəflərdə hamısı müharibədə, bütün ölkə bugünkü gündə onlar özləri özlərini baxa bilmir. Çünki nədir? Putin İlham Əliyevlə dostdur. Bugün bəli, biz sevinirik ki, Rus ordusu Azərbaycandan çıxır. Ancaq bu bizim Azərbaycanımızın, xalqımızın və gələcəyimizin bizim sözümüzü deməyə Rusa yox, İrana, nəm Türkiyə, nəm başqa Amerikaya, başqa bir ölkənin əskəri bizim torpağımızda olmamalıdır. Bizim torpağımızda bizim igid uşaqlarımız getdi, vuruşdu, Qarabağımızı da qaytardı. Ancaq bugünkü gündə biz ballalarımız pulsuz, əziyyətlə bir insan çıxıb haqqın tələb edilə bilmir. İlham Əliyev, artıq düşünürəm ki, yetər, ailənlə, oğru bir ailən var, sənin ballalarını da bu işlərin içərisində qatmışsan, özün, yoldaşın, bütün biabır olmuşsuz bir tərəfdən, ailənizin bütün, bir gün sabah nəvələrinizi bu işə qatasınız. Yəni, oğruqlarınızdan əl çəkin, neftin, qazın, benzinin, nəyin insanların oğradığınız pulları özlərinə qaytarın. Mən gələndə, hörmətli xalqım, mən bir siyasətçi kimi sizin qabağınızda durmamışam. Mən bir iş adamı kimi hasının milyardlarla pullarını oğruyub, bütün işgəncələr verib mənim ətrafıma, mənim yaxınlarıma və bugünkü gündə yenə də İlham Əliyev məni çalışır. Ya Interpol açsın və yaxud da tutdursun və yaxud da sustursun. Bu Zahid Oruç kimi yaltaqlar İlham Əliyevlə yaltaq sözlərinlə çıxıb bizə hədə gətirir, bizi yəni Amerikada, Avropada, bütün xalqımıza göstərir ki, bunların əli hər bir yerə çatır. Bəli, biz bilirik ki, rüşvətlə Avropanı kürə diplomatiyasından tuturdunuz xalqı, oradan gəlib Avropadan bütün mühacirləri tutub İlham Əliyevin samolyotundan apardınız. Ancaq bütün dünya bilir ki, İlham Əliyev, sən quldursan, oğrusan və sənin ailən və bütün məmurlar. Mən artıq buradan hamınıza xalqım səslənirəm, öz haqqınızı tələb edin. Mən yenə deyirəm, mənim nə prezident olmağa iddiam var, nə başqa bir bu ölkədə vəzifədə çalışmağa. Mənim iddiam odur ki, mənim İlham Əliyev, Qod Nisanov, Zakir Qaralov, bütün Mehriban Paşayeva, bütün oğru quldur ailəsi mənim mülkümü, haqqımı oğruyub
kimlər gəlsə, bu ölkənin başında kimlər dursa, mənim haqqımı mən tələb edəcəm. Yenə də, mən yenə deyirəm, çox sağ olun məni dinlədiyiniz üçün və hər birinizə deyirəm ki, susmayın. Yəni, çıxın, sözünüzü, haqqınızı tələb edin. Ən bu quldurların tam biz onlara bilirsiniz nə ilə icazə veririk, quldurluq başımızda oyunlar açsın, bizi tutdursun, vursun, öldürtdürsün. Biz susanda, qorxanda, çəkinəndə onlar daha artıq represiyalar eləyəcəklər. Yəni, onlar dayanmayacaqlar. Ona görə xalqım, çox sağ olun, susmayın və Allah sizi sevir, Allah qorusun. İlham Əliyev də gün o gün olsun, hamımız görək ki, türmədədir və bu işlər artıq bitib. Çox sağ olun, minnətdaram, Allah sizi qorusun. Eşq olsun İlqar bəyə, bəli, doğru deyir, bu gün mütləq olacaq İlham Əliyev və onun oğru komandası cinayətkarlar həbsxanada olacaqlar. Bunu biz edəcəyik, mütləq edəcəyik. Bu qədər etdikləri cinayətlərə görə, tökdükləri qanlara görə, verdikləri işgəncəyə görə, oğurluqlarına görə, xalqı kasıb yaşatdıqlarına görə, tərtər hadisələrini, cinayətlərini hərbiçilərimizə, əskərlərimizə törətdiyinə görə, polis zorakılığı yaratdığına görə, narkotiki satdırdığına görə cəzasını alacaq İlham Əliyev və onun komandası. Bəli, İlqar Hacıyev doğru deyir, Azərbaycan xalqının xanımlarının, minlərlə xanım Türkiyədə, Dubayda bədənlərini satırlar. İlham Əliyev, heç utanırsanmı sən? Bax, buna görə. Türkiyə vətəndaşlara etiraz eləyir ki, İstanbulda, hara baxırsan fahişəxanalarda, ən çox azərbaycanlılardır. Bu nədir belə? Ölkəsində iş tapa bilmir, pul tapa bilmir, aliment ala bilmir və qaçır, gedir, Türkiyədə fahişəliklə məşğul olur, məcbur olur, övladını saxlamaq üçün ölməli deyil də. Yəni, bu şəraiti Azərbaycanda yaradan İlham Əliyevin rejimidir. Niyə başqa ölkələrdə, başqa ölkələrin vətəndaşları, qadınları Türkiyədə bu qədər ad qazanmayıbdır? Dubayda Azərbaycan qadınları ad qazanır. Utan İlham Əliyev. Və Azərbaycanda bu despotik rejimi ifşa edən, haqqı tapdalanmışların yanında hər zaman olan, sözünü deyən və dəstək olan hüquq müdafiəçisi Rüfət Səfərova söz verirəm. Tribuna verirəm. Eşq olsun. Salam dostlar, əziz həmvətənlər, soydaşlar. Hər vaxtınız xeyir olsun. Çox təəssüf ki, 31 ildir ki, hakimiyyət qolları qəsb edilibdir Azərbaycanda. Prezident, parlament, bələdiyyə seçkiləri tam saxta əsaslarla keçirilir. Xalqın, insanların, cəmiyyətin iradəsi burada əsas deyil. Sosial-iqtisadi problemlər sadəcə 40-dəyə qədərdir. Azərbaycanın milli sərvəti olan neft və qazın satışından əldə olunan gəlirlər ədalətli şəkildə bölünmür. Bir qrup ölkənin altına və üstünə hakimdir. Çarəsiz insanlarımız hesabatsız və əzazil bir sistemin tapdağı altındadır. Hüququn və qanunun dəyəri, adamın qiyməti yoxdur bu ölkədə sadəcə olaraq. Yaltaq, siyasi və hüquqi iradəsini kirayəyə verən, xarakdersiz, bütpərəst adamlar üçün hər yerdə yaşıl ışıqdır. Lakin şəxsiyyətini üstün tutub ətrafda baş verənlərə layiqiyyət yanaşa bilməyən, vicdanını önə çəkən insanlar üçün, idealist adamlar üçün vətən yad məkandır faktik olaraq. Bu ölkədə təməl insan haqları, azadlıqları, qanunvericilik sadəcə kağızdır. Məsələn, baş prokuror Kamran Əliyevin sanitar qovşaqda istifadə etdiyi kağızın çəkisindən ağır deyil. Azərbaycanda siyasət icazəli hala gəlib. Müstəqil media işini kriminallaşdırıblar, vətəndaş cəmiyyətini tamamilə sıradan çıxarıblar, qonqolara meydan veriblər. Hüquq müdafiə fəaliyyəti ilə məşğul olmaq bu ölkədə qəhrəmanlığa çevrilib. Baxın, insanlar bu sistemdən, idarəçilikdən, hökumətdən, paytaxtdan, Bakıdan, Azərbaycandan, vətəndən, torpaqdan sadəcə qorxur. Çünki dövlət öz klassik mahiyyətindən xeyli dərəcədə uzaq düşüb. Mafiya idarəçiliyini daha çox xatırladır.
insanlarımız qorxmasın bəs nə etsin? Bir halda ki, dövlətin hüquqi və siyasi simaları tənqidçinin başına sidik ifraz edirlər, bədəninə elektrik cərəyanı verirlər. Sual edirəm sizə, əziz həmətənlərim, belə dövlət olar? 10 milyonluq diyarın altı və üstü 1000-2000 nəfər tərəfindən miras qalmış əmlak kimi istismar olunur. Faktik olaraq bu gün belədir. Cəmiyyətdə olduqca ədalətsiz surətdə sinifləşmə hakimdir. Hakim sinif narazı olan tənqidçi sinifi əzməklə məşğuldur. Hakim sinif kimdir? Hökumətdəkilər, məmur oliqarxiyası, nazirlər, komitə sədrləri, polis, daxili işlər, xüsusi xidmət orqanları. Əzilənlər isə yerdə qalan 98% Azərbaycanın yeraltı, yerüstü nemətlərindən kənarda olan insanlarımız. Bunlara danışanlar, etiraz edənlər də var, çox cüzidir. Sadəcə baş verənləri susqun, lal nəzərlərlə müşahidə edənlər də var. Elə bunun nəticəsidir ki, cəzə evlərində 300-ə yaxın siyasi məhbus mövcuddur. Jurnalistlər, ictimai fəallar, hüquq aktivistləri, siyasi xadimlər, iqtisadçılar, dindarlar hökumətin repressiv siyasətinin hədəfindədir, əziz dostlar. Təsəvvür edin, müxalifət partiyasının liderini zorakılıqla həbs edirlər. Onun yanında həyat yoldaşını da sürüyürlər, döyürlər. Jurnalisti qandallayırlar, bir neçə saat sonra xəbər tuturuq ki, bədəninə elektrik cərəyanı verirlər. Yeri gəlmişəm, müxalifət liderlərindən biri dedikdə Quba Dibadoğlunu, jurnalisti dedikdə isə bu yaxınlarda həbs edilən İmran Əliyevi nəzərdə tuturam. Tənqidçini şəhərin mərkəzindən oğurlayıb qeyri-müəyyən məkana aparırlar. Sonra məlum olur ki, onun başına siri ifraz ediblər. Bu dəhşəti, bu faciəni canlı rejimdə sifariş edənlərə də izlətdirirlər. Söhbət Bəxtiyar Hacıyevdən gedir. Müxalifət liderlərindən daha birini Tofiq Yaqubunu şəhərin mərkəzindən oğurlayırlar, aparırlar. Sifətini tamamilə silinməz, tanınmaz bir hala salırlar. O hatta, hətta ki, Tofiq bəyin göz qapağı açılmır. Nümayişlərinə sürətdə bir saat sonra onu yenidən cəmiyyətə və ailəsinə qaytarırlar. Yüzlərlə hərbiçimizi işgəncə maşından keçirirlər, şikəst edirlər. Onları sadəcə olaraq həyata gəlməyə peşman edirlər. Hərbiçilərimizi edam edirlər tərtərdə. Oğlu məcbur edirlər ki, atasının başına dediyim kimi sidi ifraz eləsinlər. Bu dəhşətdir. Hərbiçiləri axtalayırlar, qadınları zorlayırlar və bütün bu müthiş halları faciə qurbanları dilə gətirir, danışır. Baxın, əziz həmvətənlərimiz, vətəndaşlar, bu insanlıq əleyhinə cinayəti təşkil edənlər və təhrik edənlər bu gün də iş başındadır. Naxçıvanın Bələnyər kəndini, Gədəbəyin Söyütlü kəndini, Abşeronun Nardaran qəsəbəsini az qala qılıncdan keçirdilər, insanları əzdilər. Olmazın işgəncələr, pis rəftar göstərdilər. Nənələrin gözlərinə biber qazı fısqırdı. Bütün dünyanın gözü qarşısında onları yerlə sürdülər. Bakının Yasamar rayonunda etiraz edənləri söhbət pandemiya dövründə gedir. Yatdıqları yerdə lüt çölə çıxarıb məhəllə boyu sürdülər. Əzdilər, üstəlik də adamlara dovşansınız, dovşan dedilər. Bütün bunları isə son dərəcə arxain mühitdə həyata keçirməkdədirlər. Saatlıda su problemi ilə bağlı etiraz edənləri gülləbaran etdilər, darmadağın etdilər. Daş kəsəndə torpaqları, bilirsiniz ki, qudurğan məmurlar qəsb etmişdilər. Buna etiraz edən kəndçilər əzildilər, döyüldülər, yerdə onları sürdülər, həbs etdilər. Amma bütün bunlara görə Azərbaycan cəmiyyəti demək olar ki, dinmədi, danışmadı, etiraz etmədi. Olduqca cüzi bir faiz. Bugün bu faciələri, bu dəhşətləri, bu insanlıq əleyhinə olan cinayətləri dilə gətirən 100-200 nəfərdir. Onlar da bugün seyrəlibdə dediyim kimi hər gün həbslər baş verir. Elə mövcud hüquq-qəzid və əzazil sistemdə öz gücünü susqun, gözü qıpıq, qorxaq, öz taliyinə, bicana qalan cəmiyyətin, toplumun dinməzliyindən alır, əziz dostlar. Çox təəssüf ki, acı da olsa bu faktdır. Açıq etiraf edirəm, belə bir diyarda sadəcə mövcud olmaq belə işgəncə, zülüm və zillətdir. Rüfət bəy, təşəkkür edirəm ki, belə bir diyarda hələ də varsınız, mövcudsunuz və hüquq müdafiəçisiniz. Və mən indi sözü
Avropada, İsveçdə yaşayan Teymur Eminbəyliyə verirəm. Salam əziz xalqımız, salam əziz Azərbaycan xalqı. Mən Teymur Eminbəyli İsveçdən virtual miting iştirakçılarını salamlayıram. Milli Müqavimət Hərəkatının sözçüsüyəm və Azərbaycan xalqından biz hər zaman bir yerdə olmuşuq, birgəyik və Azərbaycan xalqının problemlərinə bağlı bütün məsələlərin həll olunması üçün əlimizdən gəlir eləyirik. Və xalqımıza bir şeyi diqqətinə çatdırmaq istəyirəm ki, Azərbaycan xalqının taleyi öz əlindədir. Azərbaycan xalqı özü-öz müqəddəratını özü həll etməlidir. Təbii ki, bizlər bu məsələdə dəstəyik, hər kəs, xaricdə olan azərbaycanlılar, aktiv insanlar, hər birimiz hər zaman siz yanınızdayıq və yanınızda olacaq. Əziz xalqımız, biləsiniz ki, bugün bizim başımıza bu bəlaları gətirən bir nəfər var, o da İlham Əliyevdir. Bir nəfər var, o da Rusiyanın kuklasıdır. Bir nəfər var, o da bu mafiyanın başında duran İlham Əliyevdir və bu şəxsdir. Və bu şəxs Azərbaycanı bəlalara düçar edib. Bəli, bəzi insanlar deyirlər ki, Qarabağ azad olunub və digər məsələlər. Qarabağ azad olunub, doğrudur, Qarabağ azad olunub. Tam Qarabağ azad olunmasa da, amma bu günləri, bunu demək lazımdır, dəyərli dostlar, Azərbaycanın çoxlu böyük problemləri var. Azərbaycanın problemləri ondadır ki, Azərbaycan xalqı ac yalavacdır. Azərbaycan xalqı öz taleyini özəll edə bilmir. Azərbaycan xalqının övladları ac yalavac böyüyür. Pensiya yox. Uşaq pulu yox, təqaüd yox, düzəməlli maaş yox, hər yerdə polis zorakılığı, polis özbaşlılığı, ədalət yox ölkədə. Bütün bunların hamısının başında duran İlham Əliyevdir və İlham Əliyevin bircə kəlməsi deməsi ki, mən polisi heç bir zaman cəzalandırmayacağım. Azərbaycan xalqı nə qədər zülm eləsin, cəzalandırmayacağım. Bu yetər ki, Azərbaycanda hər şey, hər insanların güzaranı bu kökə salmasından polislər əllərinə gəlin eləsinlər. Dəyərli dostlar, dəyərli Azərbaycan xalqı, dəyərli həmvətənlərimiz, Azərbaycan xalqının taleyi yenə də xatırladıram öz əlindədir. Gəlin, öz taleyinizə bir yana qalmayın. Gəlin, əziz qardaşlar, əziz bacılar, mitinglərə toplaşaq, öz haqqımızı tələb eləmək üçün çağırışlara toplaşaq və bütün bu xaricdə olan blogerlərə səslənirəm mən. Dəyərli dostlar, gəlin Azərbaycan xalqının müqəddəratı həll olunan yerdə hamımız bir yerdə olaq, hamımız bir tribunalı səslənək, hamımız bu xalqımıza dəstək olaq. Azərbaycan xalqı bugün irtica ilə baş-başadır. Azərbaycan xalqının problemləri boğazdan yuxarıdır. Azərbaycan xalqı böyük bir həbsxanaya salınıb. Sərhədlər bağlıdır. Xaricdən kimsə gələ bilmir. Və bu günləri Qarabağ xalqı, Qarabağdan dəqiq düşmüş insanlar Qarabağa qayıtara bilmirlər. Qarabağa qayıda bilmirlər. Bugün Azərbaycanın başının üstünü İsrail-İran müharibəsi alıb. Bugün Azərbaycanın başının üstünü Azərbaycan siyasətçilərinin səhv siyasət nəticəsində demək, xarici müdaxilələr var. Bugün Azərbaycan yalnız Rusiyadan göstərilən komanda ilə idarə olunur. Biz bu cür idarə olunmağa layiq deyirik, dəyərli Azərbaycan xalqı. Bizim müqəddəratımızı özümüz həll etməliyik. Bizim müqəddəratımızı özümüzün həll etməmiz üçün də yeganə bir yol var. Azərbaycan xalqı bir yerdə olmalıdır. Azərbaycan xalqı sözünü bir yerdə deməlidir və Azərbaycan xalqı öz müqəddəratını özünün təyinləməsi üçün bir arada olmalıdır. Başqa bir bunun yolu yoxdur. Azərbaycan xalqı az yalavac yaşamalı deyil. Bu qədər sərvətlər, bu qədər neftdən gələn, qazdan gələn sərvətlər, bu qədər qızıldan gələn sərvətlər, yeraltı yerüstü sərvətlər, bunlar hamısı Azərbaycan xalqındır. Bu mafiya isə bunu daşıyıb talayır. Xaricdə özdən böyük şirkətlər qurur, böyük villalar alır. Demək olar ki, bir çox dünyanın aparıcı şəhərlərin, əsas şəhərlərin hamısında demək olar ki, bunların villaları var, mülkləri var, nə bilim mən... Bunların firmaları var, bunların şirkətləri var. Bunlar hamısı Azərbaycan xalqındır və Azərbaycan xalqı öz sözünü demək üçün sən ayaqda durmalısan və mən sizi bir daha bu itişaya qarşı döyüşə çağırıram. Sağ olun, var olun. Milli Müqavimət Hərəkatı da və biz blogerlər olaraq hər zaman sizin yanınızda olacaq. Hər zaman Azərbaycan xalqının yanında olacaq. Yetər ki, bu itişa rədd olub Azərbaycanla geçsin. Sağ olun, var olun, təşəkkür edirəm. Təşəkkür edirəm Teymur bəy. Bəli, Teymur bəy də xaricdə yaşamasına baxmayaraq və artıq demək olar pensiya yaşını yaşamasına baxmayaraq yenə də ürəyi Azərbaycandan döyünür və eşq olsun və mən başqa bir çıxışçını təqdim edirəm. Məhəmməd Mirzəli Made in Azərbaycan kanalından onun alovlu çıxışı. Hər zaman İlham Əliyevin, onun ailəsinin oğru tayfasını ifşa edən, boynunu yerə soxan və 17 bıçaq yarası almış ölümə
ölmə meydan oxumuş Məhəmməd Mirzəli. Olsun virtual meeting iştirakçıları, hər birinizi salamlayıram. Bildiyiniz kimi 21 aprel tarixində, yəni bu gün üçün Azərbaycan müxalifəti Bakının mərkəzində meeting təyin etmişdi və bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinin müraciət ünvanlamışdı ki, bizə icazə verin ki, çıxaq İlham Əliyevə qarşı etiraz edək. Azərbaycan hakimiyyəti öz növbəsində təbii ki, buna icazə vermədi. Azərbaycan hakimiyyəti dəldi ki, icazə versin. Azərbaycan müxalifəti də bu fürsətdən istifadə etmədi və düşünürəm ki, gələcək zamanlara etməyəcək. Azərbaycan hakimiyyəti onun üçün mitingə icazə vermir ki, qarşıdan COP29 gəlir və COP29 çərçivəsində təbii ki, bütün dünyanın gözü Azərbaycanda olduğu bir vaxtda istəməz ki, Azərbaycan hakimiyyəti kimlərsə ona etiraz etsinlər. Amma Azərbaycan müxalifəti bunu dəyərləndirməlidir. İcazəli, icazəsiz mitinglərdə iştirak etməlidir ki, bütün dünya İlham Əliyevin diktator, bir oğru, quldur, qan içən, ondan sonra zülmkar olduğunu görsün. Biz öz öhdəmizə düşənə edirik. Bildiyiniz kimi Tural Sadıqlı və Məhəmməd Mirzəli müxalifətin 21 aprel mitinginə çağırış etmişdik və insanları o dəvət etmişdik. Və sonra da Azərbaycan müxalifəti miting keçirməkdən boyun qaçırdığı üçün, yəni icazəsiz miting keçirmək istəmirik deyərək geri çəkildiyi üçün bizlər də virtual şəkildə meeting keçirmək qərarına gəldik və bu virtual meeting vasitəsilə Azərbaycanlıları bir yerə toplamaq istəyirik ki, gələcək zamanlarda, gələcək həftələrdə, aylarda virtual şəkildə sayımız çox olarsa Bakının mərkəzindən, müxalifətdən kənar özümüz əvvəllər keçirdiyimiz kimi meeting təşkil edək və Azərbaycan xalqını ora çıxardaq və hər kəs bilməlidir ki, bu il Azərbaycan xalqı üçün, Azərbaycan müxalifəti üçün bir şansdır. Çünki bütün dünyanın gözü bu günlərim Azərbaycandadır. Bütün dünya Azərbaycanda baş verənləri belə desək, diqqətlə izləyir və biz bütün dünya çatdırmalıyıq ki, biz əziyyət çəkir. Azərbaycan xalqının uşaq pulusu yoxdur. Azərbaycan xalqının normal pensiyası yoxdur. Azərbaycanda maaşlar hətta Ermənistandan belə geridə qalır. Və bunu bütün dünyaya çatdırmaq lazımdır. Çox əsas olsun ki, Azərbaycan hakimiyyəti bütün dünyaya çatdırıb ki, Azərbaycanlılar yağ bal içində yaşayırlar. Amma İlham Əliyev oğru, şərəfsiz, narkomat onu gizlədir ki, Azərbaycan dünyada və bunun qızları milyardlar, milyonlar oğurlayırlar. Adnan Əhməd Sadılar, Anar Əlizadılar, Rövnəq Abdullayevlər, Adil Əliyevlər, Vilayət Eyvazovlar, Əli Nağıyevlər. Bunların oğurluğun örtbastır edərək Azərbaycan xalqını önə çıxardılar ki, Azərbaycanda heç bir problem yoxdur. Və bütün dünyada bildirirlər ki, Azərbaycanda problem olsun, insanlar mitingə çıxardılar. Hətta yadınıza gəlsə, İlham Əliyev birində bildirmişdi ki, əgərlərim Azərbaycanlıların bizə qarşı etirazı varsa, mitingə çıxsınlar. Və biz görürük ki, deyil, heç kəs bizə qarşı miting etmir, bizə qarşı aksiya etmir. Belə olan halda mən də bildirmək istəyirəm ki, Azərbaycan xalqı yaşayışından məmnundur. Həqiqətən İlham Əliyev, yəni bu məsələ düz deyil. İlham Əliyev görmür ki, Azərbaycan xalqı mitingə çıxır. Azərbaycan xalqı birlik etsə, sosial şəbəkələr birləşib, bir gün təyin edib mitingə çıxsa, İlham Əliyev o zaman geri addım atacaq. İlham Əliyev şərəfsizdir, əxlaqsızdır. Bu narkoman Azərbaycan xalqına sayğı duymur. Azərbaycan xalqını bunlar saymırlar. Leyla Əliyeva itlər üçün, nə bilim, yerlər açır. Arzu Əliyeva həmçinin pişiklər üçün, atlar üçün, krokodillər üçün, nə bilim, eşkən üçün, at üçün. Amma Azərbaycan xalqına gələndə heç kəs yardım etmir. Azərbaycan xalqını görməzdən gəlirlər. Demək ki, bunlar üçün at, it, eşək Azərbaycan xalqından daha üstün bir pillədə dayanır. Mən demirəm, ata qayğı göstərməsinlər, itə qayğı göstərməsinlər, göstərsinlər, insana qayğı göstərilən kimi heyvana da lazımdır. Amma bunlar hər tərəfi öz monopoliyasına götürüblər. Səhiyyə sistemini, təhsil sistemini, müdafiə nazirliyini, hər tərəfdə Mehriban Paşayevanın bu günlərin kadrları fəaliyyət göstərməkdədir. Əliyevlər artıq təbii ki, oyundan kənarda qalırlar. Paşayevlər bu səfər öz öhdəsinə götürür Azərbaycanı. Öz belə əsarətinə götürür daha doğrusu. Niyə? Çünki balaca Heydər və onun arvadını gətirib bu günlərin İlhamdan sonra prezident və Mehriban Əliyeva da onu öz yerinə misli prezident təyin etmək istəyir. Və budur gerçəklik. O zəhərdən bütün Azərbaycan xalqı bu videoları paylaşmalıdır. Maksimum dərəcədə sosial şəbəkələrdə biz birləşməliyik. Virtual şəkildə birlik olmalıyıq. Gücümüzü Azərbaycan hakimiyyətinə virtual şəkildə sübut etdikdən sonra təbii ki, meydanlara öz gücümüzü sübut etməliyik. Və o cəhətdən hər kəsdən xahiş edirəm ki, virtual mitingin bu linkini paylaşsın, bölüşsün dostlarıyla və Azərbaycan xalqının bu ilki şansını bütün ətrafında olan insanlara izah etsin. Yenə deyirəm,
COP29-a qədər nə etdiysə etdi. Ondan sonra artıq heç kəsin marağında olmayacaq. Azərbaycan xalqı güclü olun, birliyi olun, Azərbaycan hakimiyyətinin tufanını bu yaxın zamanda dağıdacaq. Eşq olsun Məhəmməd Mirzəliyə, İlham Əliyevin oğru komandasının qorxulu rəyası. Biz həftənin 5-ci günü bərabər Məhəmməd Mirzəli ilə canlı yayımı təşkil etdik və elan etdik bu günə 21 aprelə və virtual mitingimiz davam edir. Yeni qoşulanlar, baxanlar, xahiş edirəm, yayımı bəyənin, paylaşın, bu sıradan bir veriliş deyil, bu tamamilə fərqli, bu virtual mitingdir. Daha 3 çıxışçımız var, o çıxışçılar da dinləyək, Azərbaycana qayıdırıq. Azərbaycanda qondarma prezident seçkiləri dövründə İlham Əliyevin qarşısına çıxan və ona özünü namizəd etməyə çalışıb və prezidentliyə namizəd qeydiyyata alınmayan mətləb mütəllimli 74 yaşı var. Eşq olsun. Eşq olsun 74 yaşı var və sözündə deyir. Azad sözün efirindədir. Virtual mitingdədir. Virtual miting iştirakçıları, sizi salamlayıram, sizə öz sağlarımı bildirirəm və Azərbaycandakı hal-hazırdakı vəziyyətlə bağlı bəzi məsələlərə toxunmaq istəyirəm. Əvvəlcə onu deyim ki, Azərbaycandakı indiki durum, indiki vəziyyət heç vaxt belə pis gündə olmayıb. Yəni, bu 87-ci ildə mən proseslərdə iştirak edirəm və bu cür acınacaqlı vəziyyətdə ölkəni görməmişəm. İstər onun siyasi sahəsi olsun, istər iqtisadi sahəsi olsun, istər orada insanların yaşayış səviyyəsi olsun, yəni getdikcə pisləşməyə doğru gedir. Elə bir sahə yoxdur ki, o sahədən nəsə danışasam, bir o müsbət gəlləşlər ola, bütün sahələr bərbad vəziyyətdədir. İstər səhiyyə olsun, istər təhsil olsun, istər hüquq mühafizə orqanlarının fəaliyyəti olsun, hamısı bərbad vəziyyətdədir. Və səhiyyəni mən nəyə görə birinci səhiyyədən başladım? İnsanların bir nömrəli hüququ yaşamaq hüququdur, sağlamlıq hüququdur. Amma Azərbaycanda təəssüf ki, buna heç bir əhəmiyyət verilmir. Eləcə də təhsil də bərbad vəziyyətdədir. Hüquq mühafizə orqanlarının bağlı bir kəlmə demək istəyirəm. Polis, məhkəmə, prokurorluq indi elə vəziyyətdədir ki, onlar nəinki qanunların keşiyində dururlar, elə qanunu pozan təşkilatlar kimi bu dəqiqə tanınırlar. Vaxtı ilə Milli Təhlükəsizlik Nazirliyinin funksiyasını indi polis yerinə yetirir. Bir fərqi var ki, Milli Təhlükəsizlik Nazirliyinin o vaxtki rəhbərliyi, əməkdaşları ancaq elə varlı adamları soyurlarsa, indiki halda polis orqanları varlıdır, kasıbdır, baxmır. Mənim əlimdə kifayət qədər faktlar, sübutlar var ki, Daxili İşlər Nazirliyinin rəhbərliyi də bundan məlumatlıdır. Polisdə korrupsiya, rüşvət baş alıb gedir. Müraciətlərimiz də heç bir nəticə vermir. Məhkəmələr də heç də polisdən geri qalmır. Üç orqan, polis, məhkəmə, prokurorluq bu dəqiqə Azərbaycanın azad söz deyən insanların hamısını məhv eləməklə məşğuldur. Onları həbs edir, günahsız yeri o insanları həbs edirlər, işgəncələrə məruz qalırlar və bunlar da hamısı son nəticədə Azərbaycanda 350-dən artıq siyasi məhbusun yaranmasına gətirib çıxarıb. Azərbaycanda bugünləri insan hüquqların demək olar ki, yox dərəcəsindədir. Baxmayaraq ki, Konstitusiyada 48 maddə var insanların hüquq azadlarından bağlı, amma faktiki olaraq bu hüquqlardan bu insanlar məhrum olublar və polis də, məhkəmə də, prokurorluq da bu işdə çox aktiv iştirak edirlər. Siz təsəvvür edin, 2019-cu ildən bu günə nə miting, nə piket, nə etiraz keçirməyə heç bir icazə verilmir. Qeyri-rəsmi qadağan olunub Azərbaycandalar. Mən özüm 20-dən artıq müraciətlər göndərmişəm və onlardan hamısına etiraz alınıb. Mən isə bir fakt demək istəyirəm. Bugün Azərbaycan özünün dərman dərmanlama məhsulları ilə ancaq 2% ilə təmin edə bilir. Və qalan 98% xaricdən dərman gətirilir. Və o da çox baha qiymətədir. Mən hökumətə, Nazirlər Kabinetinə müraciət etmişəm ki, heç olmasa siz o
dərmanlara tətbiq elədiyiniz 18% əlavə dəyər vergisini ləğv edin, qoy insanlar biraz ucuz dərman alsınlar. Bunu Nazirlər Kabinetinə yazmışam. Onlar bir formal bir cavab veriblər. Müraciət eləmişəm Bakı İcra Hakimiyyətinə, Nazirlər Kabinetinin qarşısında piket çəkirməyə. Təbii ki, Bakı İcra Hakimiyyəti imtina eləyib. Mən onu müraciət eləmişəm İnzibati Məhkəməyə. Onlar da imtina eləyir. Apellyasiya Məhkəməsi də imtina eləyir. Ali Məhkəməni imtina eləyir. Və mənim 20-dən artıq belə müraciətlərim var Azərbaycanda mövcud olan problemlərlə bağlı. Də ki, sərhədlərin qanunsuz bağlanması ilə bağlı, uşaq pulunun verilməməsi ilə bağlı, ölkədə sürət həddinin də ki, həddini məqsədli şəkildə aşağı salması ilə və bunların hamısına etiraz olunur. Buna görə də mən bir daha deyirəm, Azərbaycanın tarixində bu cür insan hüquqlarının tapdanması heç vaxt mövcud olmayıb və bilərəkdən Azərbaycanda müdafiə hüququ sıfıra endirilib. Bütün o hüquqşünaslar hamısı müdafiə hüquqları, təmsilçilik hüquqları ləğv olunub. Ancaq sifarişlə vəkillərin mütləq əksəriyyəti ancaq yüksək məbləğdə müqavilə bağlamaqla və eləcə də insanların hüquqlarını az qorumaqla fəaliyyət göstərirlər. İndi bu yaxınlarda Vəkillər Kollegiyasının rəhbərliyi hətta belə bir qeyri-rəsmi qərar verib ki, 350 manatdan aşağı müqavilə bağlamasınlar. Halbuki bu tamamilə qanunsuz bir göstərişdir. Bu müqavilənin bağlanması və orada məbləğin müəyyənləşməsi vəkillə o hüquqi pozulan şəxs tərəfində olmalıdır. Çox təəssüf ki, bunlara heç bir fikir verilmir. Məndə belə bir təsəvvür var ki, Azərbaycanın prezidenti İlham Əliyevin Azərbaycandan xəbəri yoxdur. Ancaq bu bir iş bilir ki, bəli, bu Qarabağla bağlı bir iş bilir ki, Şuşada bərpa işləri, digər rayonlarda biz əleyhinə deyil bu belə bir bərpa işlərin görünməsi. Amma bu insanların həyatı bahası olmamalıdır. Mənim dəqiq yadımdadır ki, bir, bu sərhədlər bağlanmamışdan bir il əvvəl rəsmi statistika vardı. Azərbaycandan hər il 1 milyondan artıq insan müalicə üçün Türkiyə gedirdi, Gürcistana gedirdi, hətta 1 milyon adam İrana gedirdi. İndi bu sərhədlərin bağlanması nə qədər insanların həyatına son qoyub, nə qədər insanlar həyatdan məhrum olurlar ki, kimsə istəmir ki, kefi istəmir, sərhədləri açmır və insanlar da əziyyət çəkir. Bu dəqiqə əslində qalanda bu sərhədlər bağlanmayanda bu sərhəd zonasındakı vətəndaşlar çox rahat şəkildə İrandan, eləcə də Gürcistandan, Türkiyədən torpaq yoluna məsələn ən azından ərzaqların gətirirlər, ucuz qiymətə gətirirlər və dolanırlar. Amma bunlardan da məhrum olurlar. Və ona görə də mən hesab edirəm ki, Azərbaycan hakimiyyətinin piketlərə, mitinglərə iş keçirilməsinə icazə verməməsi onun ömrünü uzatmır, əksinə onun ömrün bu hakimiyyətin, yap hakimiyyətinin, bu rejimin hakimiyyətinin daha da getdikcə iflasa uğradır. Və bu, əlbəttə, bu sonsuza qədər belə davam edə bilməz. Odur ki, mən təklif eləyərdim ki, bu son olaraq problemlər Bakıda, Azərbaycanda həddindən çoxdur, saymaqla bitməz. Mən təklif edirəm ki, ümumiyyətlə istərdim ki, dövlət səviyyəsində korrupsiyaya, rüşvətə son qoysun, söz azadlığı, ifadə azadlığına şərait yaradılsın, insanlar rahat öz etirazlarını bildirə bilsinlər, sərhədlər açılsın, insanlar normal... Mətləb mütəllimliyə təşəkkür edirəm və Azərbaycanda bir il həbs həyatı yaşamış, siyasi məhbus olmuş Abid Qafarova söz verirəm. Dəyərli dostlar, yayımı bəyənin, paylaşın, çoxaldağın, alqışlayın, bu virtual mitingi alqışlayın. Necə ki siz iştirakçısınız, mitingə gəlirsiniz və baxırsınız, izləyirsiniz, alqışlayırsınız, şuar səsləndirsiniz, şəhərlərdə yazın. Şuarınızı yazın, tələbinizi ortaya qoyun, bəyənin, paylaşın. Abid Qafarova söz verirəm. Bugün bizim Azərbaycan hakimiyyətindən bir sıra tələblərimiz var. Azərbaycanı xilas etmək üçün olan tələblərimiz. Azərbaycanın gələcəyini xilas etmək üçün uşaq pulunun verilməsini tələb edirik. Bugün bizim uşaqlarımız məhdud şəraitdə, çatışmazlıq şəraitində böyüməməlidirlər ki, 18 yaşına çatanda rahat şəkildə vətənə borcunu ödəyə bilsinlər. Bugün biz Azərbaycan xalqının ləyaqətini qurtarmaq üçün Azərbaycan hakimiyyətindən siyasi məhbusları, ziyalıları, yazıçıları, jurnalistləri,
siyasi xadimlərin dərhal qeyd şərtsiz azad olmasını tələb edirik. Axı bu nə deməkdir? Bu utanc vericidir ki, Azərbaycan həbsxanalarında Harvard məzunları və dünya şöhrətli professorlar həbsdə yatırlar. Bugün biz Azərbaycan hakimiyyətindən Azərbaycan ordusunun qürurunun xilas edilməsi və geri qaytarılmasını tələb edirik. 2017-ci ildə baş vermiş və hər eşidəni dəhşətə gətirən tərtər işini illərdir ki, mətbuatda zərər çəkmişlər, öz dərdlərini danışırlar, işıqlandırırlar, amma hələ də Hikmət Həsənovun, Xanlar Vəliyevin, Mais Bərxudarovun, Nəcməddin Sadıqovun, Zakir Həsənovun və digər adını çəkmədiyim generalların nəinki azadlıqdadırlar, hətta vəzifə başındadırlar. Onların dərhal vəzifələrdən azad edilməsi, istintaqa cəlb edilməsi və qanun dili ilə, qanun hərfi ilə cəzalandırılmasını tələb edirik. Biz bugün Azərbaycan xalqına öz vətəninin qaytarılmasını tələb edirik. Axı, bu nə deməkdir ki, quru sərhədlər Azərbaycan xalqının üzünə bağlıdır. Öz vətəndaşlarımız, öz soydaşlarımız vətənə quru yolu ilə gələ bilmirlər. Biz Azərbaycan xalqını, bu məsələni Azərbaycan xalqının ləyaqət məsələsi hesab edirik və dərhal bu problemin həll olunmasını Azərbaycan hakimiyyətindən, İlham Əliyev hakimiyyətindən tələb edirik. Azərbaycanda məhv edilmiş çoxsaylı ailələrin, talelərinin məhv olunmasında amansız rolu olan məhkəmə və hüquq sisteminin bərpa olunmasını, orada həqiqi islahatlarının, yoxsa əlini gətir, vəlini gətir, yox, həqiqi islahatlarının aparılmasını Azərbaycan hakimiyyətindən tələb edirik. Məhkəmədə andlılar sisteminin tətbiq olunmasını tələb edirik. Və yanvar ayında Azərbaycanı aşpadan qovdular. Daha doğrusu Azərbaycanı yox, İlham Əliyev nümayəndə heyətini və biz İlham Əliyev hakimiyyətindən aşpə ilə olan əlaqələri normallaşdırılmasını tələb edirik. Yeni seçkilər keçirilməlidir, parlament seçkiləri, MSK-da islahatlar keçirilməlidir və MSK-da həmin komissiyada müxtəlif vətəndaş cəmiyyətinin üzvləri təmsil olunmalıdır. Demokratik, şəffaf, ədalətli seçkilərlə yeni bir parlament formalaşmalıdır. Bunu tələb edirik. Görsənən budur ki, Azərbaycan hakimiyyəti Azərbaycan xalqını heçə sahib, iradəsini heçə sahib. Və biz Azərbaycan hakimiyyətini, İlham Əliyev hakimiyyətini Azərbaycan xalqının səsini və çağırışını duymağa çağırırıq. Elə olmasın ki, sonra bu ölkədə fəlakət baş versin. Bu yaxınlarda İran və İsrail arasında olan qarşıdurmanı hamımız yaxşı xatırlayırıq. Yeri gəlmişkən, Azərbaycan hakimiyyətinə İran və İsrail arasında olan konfliktdən uzaq durmağa çağırırıq. Olmasın ki, Azərbaycan xalqının iradəsi əleyhinə Azərbaycan yeni bir konfliktdə, üfüqü, ucu bucağı bilinməyən bir konfliktdə sürüklənsin. Əziz izləyicilər, əziz Azərbaycan xalqı, mən inanıram ki, mənim bu tələblərimə siz də qoşulursunuz. Elə isə birlikdə Azərbaycan hakimiyyətinin və şəxsən İlham Əliyevdən Azərbaycan xalqının parlaq gələcəyi və parlaq rifahı üçün hər birimiz bunları tələb edək. Abid bəy, təşəkkür edirəm və yenidən qayıdırıq Azərbaycana. Çıxışçımız Azərbaycandandır. Əlövsət Sadıqlı, hüquq müdafiəçisi atamdır və mən mübarizliyi, mən fədakarlığı, Azərbaycan xalqına xidməti atamdan görmüşəm. Meydanları etiraz etməyi, susmamağı ondan öyrənmişəm. Əlövsət Sadıqlını dinləyək və onun da tələbləri var. Salam dəyərli miting iştirakçıları və Azad Söz kanalının izləyiciləri. Bu mitingdə yaradılan imkandan istifadə edərək Azərbaycandakı mövcud durum barədə fikir və tələblərimi həm sizlərin, həm də ölkə ictimaiyyətinin diqqətinə çatdırmaq istəyirəm. Hamınızın bildiyiniz kimi Əliyevlər rejiminin həm daxili, həm də xarici siyasəti ölkəni sıxılmaz duruma salıb.
Ölkə əhalisinin yaşayış səviyyəsi rifah hara sıfır vəziyyətdədir. İşsizlik son həddə çatıb. Dilənçilərin sayı günbəgün artmaqdadır. Pensiya və orta aylıq əmək haqqı heç nəyə olmayan qonşu Gürcüstan və Ermənistandan 40-50% aşağıdır. 200-300 manat alan pensiyaçı, əmək qabiliyyəti olmayan və əlillik statusunu ala bilməyən qazilər dilənməyə məcbur qalır. İkinci, Qarabağ müharibəsindən sonra yüzə yaxın qazi dövlətin yaratma siyasəti və qayğısızlığına etiraz olaraq özünü öldürür, intihar edir. Erməni və rusların əsarətindən azad edilmiş Qarabağ ərazisi Əliyevlərin, Paşayevlərin işğalına məruz qalıb. Əhalinin mənafiyi Əliyevlər rejiminin karı Rusiya maraqlarına qurban edilir. Repressiya pik həddə çatır. Rejimin korrupsiya əməllərini ifşa edən və sərt tənqid edən ictimai siyasi fəallar, jurnalistlər və ziyalılar qondarma ittihamlarla həbsə atılır, fiziki və mənəvi işgəncələrə məruz qoyulur. Rəsmi qeydiyyata alınmış siyasi və vicdan məhbuslarının sayı hazırda 300-ə yaxınlaşır. Siyasi məhbus kimi qeydiyyata alınmamış və qondarma ittihamlarla şərlənib həbs edilmiş inancılı dindar insanların sayı bəlkə də minə yaxındır. Azərbaycan əhalisinin böyük əksəriyyəti İslam inanclı olan yeganə ölkədir ki, İslamofobiya burada dövlət siyasətinə çevrilir. Ölkə konstitusiya və qanunlarla yox, kriminal prinsiplərlə idarə olunur. Əhaliyə qarşı psixoloji terror hökm sürür, kütləvi qorxu mühiti yaradılır. Əliyevlər rejiminin korrupsiya və diktatura maraqlarına xidmət edən və milli maraqlara zidd düşmən siyasəti ölkəni sivil, inkişaf etmiş dünyadan təcrid və qarşıdurma vəziyyətinə gətirib. Ölkə respublika prinsipləri ilə yox, monarxiya prinsipləri və kriminal təfəkkürlə idarə olunur. 30 ildir ki, seçkilər saxtalaşdırılır. Xalqın hakimiyyəti bir qrup kriminal tərəfindən uğurlanır. Qanunları təbliğ və tətbiq etməli və qorumalı olan hüquq mühafizə orqanları və məhkəmə hüquq sistemi xalqa qarşı dəyənə kimi istifadə olunmaqdadır. Hakimiyyətin digər qolları, o cümlədən məhkəmələr, prezident hakimiyyətinin əlavəsinə çevrilib və müstəqil deyil. Tərtər qətlamı və bu kimi digər kütləvi xarakterli cinayətləri törətmiş hakimiyyət mənsubları hələ də yüksək dövləti vəzifələrdə qalmaqda davam edir. Qeyd etdiklərimin hamısı totalitarizmə keçid etməkdə olan Əliyevlər rejiminin antimilli, antidövlət, xalqın mənafiyinə zidd düşmənçilik siyasətinin nəticəsidir və öz ordusunu zorlatdıran, namusu və şərəfi ilə vətənin keşiyində duran əsgər və zabitinə lom, armatur soxduran belə bir rejimin hakimiyyətdə qalmağa hüququ və mənəvi haqqı varmı? Əlbəttə ki, yox. Bu hakimiyyət getməlidir. Bu hakimiyyət qaldıqca yaxşıya doğru nəyinsə dəyişəcəyini gözləmək doğru deyil. Bu heç mümkün də deyil. Professor Qubadovadoğlu, Tofiq Yaqublu, Nazım Bəydəmirli, Bəxtiyar Hacıyev, Talih Bağırsadə, Əvəz Zeynallı, Elnur Şükürov, Əziz Orucov, Hafiz Babalı, Ülvi Həsənli, Sevinç Bayıq qızı, Məhəmməd Çəkalov, Nərgiz Absalamova, Elnarə Qasımova, Teymur Kərimov, Polad Aslanov, Osman Nərmanoğlu, Ələsər Məmmədli, Akif Qurbanov, Ruslan İzzətli və Toplum TV-nin əməkdaşları, Afiyyəddin Məmmədov və İşçi Masası, Həmkarlar İttifaqının həbs edilmiş digər üzvləri, Niyaməddin Əhmədov və AXCP-nin ondan çox olan siyasi məhbus üzvləri başda olmaqla 300-ə yaxın digər siyasi məhbuslara azadlıq tələb edirəm. Antimilli və bütün problemlərimizin baiskarı olan Əliyevlər rejiminə təkidlə istefa tələb edirəm. İstefa, istefa, istefa. Əlövsət bəyə təşəkkür edirəm. Bəli, əsas bizim şüarımız istefa olmalıdır. Bu, ər-arvad hakimiyyəti qəsb edibdir. Atasından qalma 2003-cü ildə qəsb edibdir. Və o qanunu prezident deyil. O, 5-ci dəfə özünü saxta prezident elan edibdir. O, sərvətlərimizi oğurlayır. O, korrupsiyonerdir. O, rüşvətxordur. O, tərtər cinayətlərini törədənin başında dayanandır. Belə olan halda o layiqdirmi prezidentliyə və həyat yoldaşı vitse prezidentliyə? Xeyr, ona görə də əsas tələb istifadır. Rədd ol, çıx, get. Bu xalq səni istəmir, sevmir, xalqın başında
məcbur oturmusan, dayanmısan. Bütün müxalifətin, müxalif fikirlilərin, mühacirətin, Azərbaycan xalqının tələbi, istəyi budur, bu olmalıdır. İstefa, rədd ol, çıx, get. Və əziz həmvətənlər, mən sonda daha bir çıxışçının Azərbaycanda iki dəfə, yoxsa bilmirəm, üç dəfə siyasi məhbus həyatı yaşamış jurnalist Əfqan Sadıqovun videosunu təqdim edirəm. Alovlu videodur. Xahiş edirəm, paylaşın, bəyənin, yayın bu virtual mitingi, gerçək mitingə, gerçək meydanda görüşənə dək. Bunu biz edəcəyik, o mitingi də edəcəyik, o mitingə gedən yol, bax burada virtuallıqdan keçir. Mən Əfqan bəyin təqdim edirəm. Bilərsiniz, siz xalq seçibsə, seçibsə günə xalqa xidmət edin, nə siz? Özünüz seçmişsiniz, seçdirmişsiniz. Sizin Məzahir Pənalov seçib ki, siz xalqı saymırsınız. Yox, xalq seçib, lap əla. 82-92% 92% xalq seçib, xalqa xidmət elə canın çıxsın. Bax, yenə mən deyirəm. Vətəndaşın hərbi biletini niyə uğurub saxlamısan? 3 gün içində hərbi bilet itdi, oğurlandı, yoxdur olanda verərik. Çünki siz pis öyrəşmişsiniz. 30 ildir vətəndaşı əzirsiniz, ged hara şikayət edirsən elə deyirsiniz. Nə bilirsən elə, çünki aşağıdakı qulduru yuxarıdakı quldur qoruyur. Onun haqqı çatır. Yuxarıdakı quldur aşağıdakı qulduru ora təyin edir. Aşağıdakı quldur ayda tutaq ki 5 manat qazanır, 3 manat da yuxarı verir. Təbii ki, 20 ildir şikayət edirsən, etiraz edirsən, aparatın qabağına çıxırlar, özün yandırır, maraqlanır. Çünki ya o orada oturan kar, kor, müqəvvadır, ya da ki, onun pulu çatır. Pulu çatır ki, milyardlar və hər məmurun pulu var. Hansı məmuru qurdalıysan, balacanın 5 milyard, 10 milyard, onu qurdalıysan 50 milyard. Siz dədənizin pulu deyil. Yedin pulu heç olmasa xalqı yenə hörmət eləyiniz olmasa. Təbii ki, hörmət eləsiniz, onun haqqını yeməzdiniz. Əgər vətəndaşı saymırsınızsa, əzirsinizsə, demək siz vətəndaşı saymırsınız. Saymırsan onun tomunu da yiyəcəksən, onun əyərinin tozunu da yiyəcəksən, onun ifrazatını da yiyəcəksən təbii ki. Ailə üzvləriniz mən ailəyə toxunmuram. Amma yenə deyirəm, sən ailə üzvün vətəndaşlardan artıqdır. Sən kimsən? Sən ora kim təyin edir? O təyin olunanı kim təyin edir? Bu nə bir abırçılıq deyil? Ölkəni bazara çevirmişsiniz, ölkəni tərbiyəsiz xanaya, əxlaqsızlığa çevirmişsiniz, rüşvət yuvasına, quldur yuvasına çevirmişsiniz, ölkəni siz cəhənnəmə çevirmişsiniz, ölkəni siz fironların vaxtına çevirmişsiniz. Siz nə istəyirsiniz? Xalqın yedi sərvətlərini diləndirib küsədə süsləndirirsiniz, süründürürsünüz. Bura get, ora get, odir bura get, buradan gətir, onu gətir, dağ dəriyə salır sıfırlanırsınız, vətəndaşı, bu nədir adamdır? Siz buranı əl basıb, kişi kimi qan düşdünüz, vicdanınız olmayan şərəfsizlə də an düşdünüz ki, şərəflə xidmət edəcəm. Şərəfsizcəsinə demədiniz. Hərbi komissar bileti 15 minə satır, pul vermənin biletini oğurluq, girov saxlayır. Çünki yiyəsi yoxdur ölkənin. Hana şikayət edəcəksən? Müstəntiqlər prokuror işgəncə verir, istədi qiyməti qoyur, hara şikayət edəcəksən? Məktəb istədi pulu yığır, istədi hoqqanı çıxardır, səhiyyə istədi hoqqanı çıxardır, digərləri istədi hoqqanı çıxardır, məhkəmələr istədiyin həbs eləyir, istədiyin tutur, istədiyin gelir, çıxardır, bıraxır. Yəni belə ölkə olmur, doğrudan da. Doğrudan bir yabırçılıqdır. Adam bilmir, deyir kələfin üçün itiriblər, bəziləri ki, hakimiyyət. Hakimiyyət vicdanı itirir. Hakimiyyət namusunu itirir. Hakimiyyət mərhəmətini itirir. Hakimiyyət başqa şeylər itirir. Kələfin üçün itirmir. Kələfin üçün itirirsə, çıxardım uşaqlığını verər cəmata. Kələfin üçün itirirsə, öz cibindən pul paylar cəmata. Banklarda, xarici ölkələrdə milyardlar əmlakı büdcəsi sərbəti özünün olmaz. Kələfin üçün itirən hər şeyini itirir deməkdir. Nətər o, bunlar özünə sərf eləni kələfin üçün itirmir. Xalqa xidmət eləmək lazım olanda kələfin üçün itirirlər. Kələfiniz sizin girsin gözünüzə, qulağınıza, ora, bura. Yekə adamsınız, yekə quldursunuz, yekə tərbiyəsiz, əxlaqsınız, mədəniyyətsiz. Bu qədər insan əxlaqsız, bu qədər insan tərbiyəsiz, siyasi, mədəniyyətsiz, siyasi, tərbiyəsiz. Birinə toxunursan, ailəz bir şantaj gelir, arvadın tutur, qızım ki, yekə kişisə, öz arvadınız, qızınız kişisələrdə orada, buradadır. Onun qədrini, dərdini çəkir. Xalq, insanların vicdanının, ləyaqətli, namuslu ailəsinə barmaq uzatmıyor. Hasana qədər pula görə özü min yola qoyacaqsınız, min əxlaqsız, min oğrəfliyən çıxacaqsınız. Bir yandan da xalqın pulu trolları yecidirsiniz. Danışan kimi təxribat apar, alçan adam. Vayn hərbi biləti 15 minlə niyə satırsan? Şərəfsiz. İstintaqlar məhkəmələri niyə rüşvətlə hər maddəni, hər işgəncə verir, boynunu işləyirsiniz, pul alırsınız? Niyə?
Məktəbləri biabırxana direktorların milyonu var. 50 yerdə qalıb. Direktor kim baxar? Haranız zibili baxır? Direktorun 15 dənə evi, 20 dənə maşını olsun. Vətəndaş sülənsin, az-azına bilmir nə eləsin. Süründürürlər vətəndaşı. Hər baş həkim milyardları var. Bölgələrə gələndə vilayətiyə bazar gəldi, şikayət elədər, getdi, heç onun kefin olmadı. O gəlir, prezidenti yazdırlar, təbibə yazdırlar. A qardaş, bu milyon yer, bu belə eləyir, bu filan faktoran deyirsən, bu adamı Cəlilabaddan Elnur nə bilim kim oydu, direktor mərkəz xəstələr. Nə qədər şikayət 20 il oldu, nə 10 il oldu, götürülər verdi, sumqadı, onunla da böyük yerə verdilər. Onunla da böyük vəzifə, onunla da böyük yeməli yerə, imkanlı yerə verdilər. Yekə adam sizə özü ələ salın, salın, özü min yola qoyun, özü artistiyə qoyun. Özü nə yola qoysan qoyun. Abi, pozğunluğun da bir dərəcəsi var. Əxlaqsızlığın da bir qaydaları var. Oyun qaydaları yoxdur, bitir, bilirlər. Amma da hər şeyin bir qaydası və bir əndazəsi olmalıdır. Da bunu çıxdınız. Abi, qayda qanun, rüşvətin də qaydası, qanunla alın. Əxlaq dediyim kimi, nə hoqqa çıxadım, nə qələt edirsə, onun da heç olmasa bir bəlli bir həcmi, bəlli bir çərçivəsi olmalıdır. Adam özü ilə nə qədər bursuqlar qoyar? Vətəndaş hərbi biletini süründürürlər küçələri, ged oradan burada, vətəndaşın ağciyəri yoxdur, vətəndaş onkoloji xəstə olub filan, əməliyyat, sənədləri tabi ki gedir, hərbi komissiya edər, yuxarılarda keçir, oradan buradan, müayənədə filandan sənədləri yığdırırlar zorla, 20 dəfə Bakı aparırlar, gətirir verir hərbi komissarlığa, hərbi komissarı 3 gün açıdır, hərbi biletini itib. Balan, yəni siz rüşvət vermədiniz deyə səni daha çox zülüm eləyəcək, prinsipidir bu. Səni qutudan çıxardan məzari pənafın namusunu şərəfli boynu yerə soxun mən. Hə, bir abri əmirsiniz, Paşinyanla şərəfsizliksin nədirsiniz? Düz deyil də, deyil bizim ölkədə Qarabağ qazisi özünü yandırır, məqlub ölkədə. Orada hərbi bileti 15 minə satırlar, o rəşdiyin vicdansının da dərəcəsi olur, şərəfsizliyin də dərəcəsi olur, rüşvət xorluğun da hər bir abırçılığın bir bəlli dərəcəsi həddi olur. Siz hər şeyinizi itirmişsiniz, hər şeyinizi almışsınız ağzın altına, almasınız. Bugün ölkənin problemlərini işıqlandıran qeyrətli, vicdanlı, mərd, ləyaqətli, cəsur xanımları, jurnalist qızları şərif həbsə qoymazsınız. Sizin ailə üzvləriniz gedir Ermənistana deyirsiniz, gönlü bəmirdir, Ermənistan bizim üçün şey olur. Şərləmək istəyəndə əqqın Erməniştir, flankəs deyirsiniz, bilirəm. Götürüb ölkənin sərbətlərini tapaylırsınız, dağıdırsınız, xarici ölkələr flanlara. Eşq olsun Əfqan bəyə, bir neçə dəfə siyasi məhbus həyatı yaşayıbdır. Bax belə, alovlu çıxışlarına görə xarakterdə oxşar cəhətlərimiz var. O da danışarkən bəzən özündən çıxır, əsəbləşir. Mən də özümü cilovlaya bilmirəm. Familiyalarımızda da oxşarlıq var. Bəziləri elə bilirlər ki, biz qohumuq, yox, qohum deyilik. Onun özünə, onun ailəsinə çox zülümlər yaşadıblar. Çox zülümlər yaşadıblar və bu yaşatdıqlarına görə də Azərbaycanın polis sistemi, Azərbaycanın dövlət təhlükəsizlik xidməti, Azərbaycanın hüquq mühafizə orqanları, başda oturanlar, bu cinayətkar əmrləri verənlər, tapşırıqları verənlər cəzalanacaqlar. O gün uzaqda deyil, olacaq mütləqdir. Heç bir fironun, fironluq iddiasında olanların, zalimin, diktatorun ömrü, səltənəti, ömürlük əbədi olmayıbdı. Yıxılıblar. İlham Əliyev, sən də yıxılacaqsan, səni biz yıxacaq, Azərbaycan xalqı yıxacaq, çünki sən bu xalqa xidmət etmirsən. Virtual mitinglərimiz davamlı olacaqdır. Daha başqa çıxışçılarımız da olacaq, başqa günlərdə elan edəcəyik virtual mitingi və ey Azərbaycan xalqı, mən sizə də müraciət edirəm. Xüsusilə xaricdə yaşayanlar, qorxmayın, çəkinməyin, video çıxışlar edin. Bax, bu növbəti virtual mitingdə siz də hazır olun. Sizin də çıxışınızı yayımlayım, çoxalağın. Yayın bunları. Baxanlar, izləyənlər, sizin də üzərinizə düşən məsuliyyət bu yayımı, virtual mitingi bəyənməkdir, like qoymaqdır, ürək qoymaqdır və çoxaltmaqdır. Sayımız çoxalsın. Biz internet üzərindən çoxalmalıyıq ki, meydanda da gücümüz olsun, sözümüz olsun. Və yenə mən Məhəmməd Əmin Rəsulzadənin sözləri ilə bu mitingi sona çatdırıram. Bağlı elan edirəm,
Eşq olsun Azərbaycan xalqına, izləyənlərə təşəkkür edirəm sizə, var olasınız. İstiklal bayrağını göçlerinde gezdiren buradaki vatan ailesi bizlerden, orada her türlü korku ve tehdit altında dertleri istiklal eşliğiyle sıçlanan azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs istiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle edilir ve her iki tarafı birleştiren milli böyük hasreti şairin deyişiyle dile getiririm. Sen bizimsen, bizimsen, kurdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan!